çevrəni. Tamam, salamlayırıq. Mətbuat konferansımız devam edir. Öncə Qurban müəllim fikirlərini bildirsin, daha sonra suallara geçelim. Axşamınız xeyir olsun. Salamlar müəllimimizi. Öncə dostlarımdan təşəkkür edirəm. Çox faydalı, keyfiyyətli bir oyun oldu. Baxmayaraq ikinci turlarda çempiyon olmuşdu, amma sanki bugün biraz daha çok hissələdik. Aktiviteleri güzellara bulur olsa da olumlu olacaklar. Buna göre hayırlı bizim için çok hoş bir gündür. Borçlarını yürekten tebrik ediyorum. Sadına gelen her bir azar fikir takip edeceğim. Buyurun, buyurun Kenan. Hem bu oyunlar hem de senkrona münasibətlər içerim. Bu oyunla bağlı ilk 60 dəqiqəsindən bağlı soruşdum. Belə bir sistemin bir qədər dəyişmiş, 4-3 kimi oynatdınız və Nərmanda cinahda oynatdınız. O 60 dəqiqədən razı qaldınız və növbəti oyunlarda üstündən istifadə edəcəksiniz. İlk 15 dəqiqədə biraz anlaşılmazlık oldu. Bizdə bayra düşməyində çoxdan bir sistemdə oynamadılar. Bəzi arkadaşlar gəlmişdir, oyuncular dəyişmişdir. Razı qaldım. Ən əsas baxmayaraq ki, bu sistem üzərində ümumiyyətcə bəzi uzun mazıqlar takılarının üzərində az təkrar etmişdir. Buna baxmayaraq yaxşı keyfiyyətli uyğunlarımız oldu və bəzi futbolcular razı qaldım ki, təcrübəsini hesabından öz hesabından bəzi Böylesi. Programını təbrik edirəm də. Son sınavda, müdafiənin son sınavında Azərbaycanın iki ən yaxşı yazıqlara baxdım. Maraqlı ki, hücumcu Nərmanı oldu. Bunun səbəbi nə idi? Sonra 6-7 milli komandanın başları istirahət etmişdir. Əvvəlki oyundan sonra 6 milli komandanın məşqlərini qəbul etmişdir. Çünki biz çempionatda ayol spiri tamamlayacaq, istirahət edəcək, onlar yerində milli komanda edəcəklər. Və orada həm bizim Azərbaycanın futbolcular, həm də qeyriyyətli futbolcular daxil edilib. Buna görə heç bir cəmanlar olmuşlar. Ona görə sistemdə də dəyişib etmişdir. Nərman sadəcə son dəqiqə son hücumçu kimi qarşılıq vermişlər. Bəzən kömək eləyirdi. Və bu proqramımıza görə belə bir dəyişik yaratmışdır. Buyurun, buyur Hacı. Hacılar mesela orada var. Maşallah, bunlardan çok iyi yapıyorlar. Bizden bir yarışlarından sonra gözlemden birlikte daha izlemelere şans vereceğiz. Ama son anlarda biz belediyede 15 yılda 17 yaşlarından Meydan Spor'un gördük. Düşünmüyorlar mı ki Qarabağ belediyede genç perspektifli futbolcuların oradan erkekmeyeceğiz zaman bir şekilde ve bugünkü hem orta bölgelerden oyunuyla bağlı. Ümumiyyətcə, həmişə yerli futbolçulara bacarıqlı futbolçulara həmişə vermişdik. Əgər bu gün yaxşıdırsa, mən mütləq meydana daxil oluram və istənilən futbolçu üçün də şərait yaradılıbdır. Fərqi yoxdur burada, xaricdə, Azərbaycanda iştirak etsinlər. Bu iki gənc də son vaxtlar biliyorlar ki, son dəqiqə 10 yıl dərslərə başlayır. Onlar bizə Aslanın müəllimin uşağı var. O cümlə buna ağırlı. Biz şərait yaratırıq. Fərqi yoxdur. Əgər Aslan futbolçular üçün olacaqsa, ama çok sevdim ki onların daha çok son vaxtlar bizde olanlar çətin olsun biraz.
İstər-istəməz biz hal-hazırda 2019 rəsmimizin hal-hazırda lider komandayıq və bizdən tələblər də çoxdur. Bizim hansı bəzən nasiblikdə vaxtımız olmalı, hansı ki oyunlarda 15 dəqiqə 90 dəqiqə oynatmaq bəzən şanslı yoxdur. Çünki o da ayrıca bir fəlsəfədir. Belə bir illər əvvəl bəzən hallar olur. Biz nəticədə aslında o günlərdə yeni futbollara qarşılaşmışıq. Hətta mənim yeni gəldiyim vaxtlar komandada Azərbaycanımız oynamışıq. Faydasını da görür. Həm özümüz görmüşük, həm adamlara futbol görür. Və belə bizdən olacaqlar. Biz daima onları daima mükəmməlliyə çalışdırırıq. Çünki istər-istəməz böyük futbolu oynamaq üçün gənc yaşında daha da fizik qalanlıqları məhkəm olmalıdır, daha da düzgün olmalıdır. Belə şərait yaradacaq olan üçün, amma ki qaldı bugünkü oyunda bəli razı qaldı. Yəni, baxmayaraq ki, birdən-birə belə bir oyunlar çıxır və özünün çox sərbəst hissələri. Amma əlbəttə ki, bu demək deyil ki, bundan sonra hükümət daim oynayacaq və daima liderlər sırasında olacaq və biz onu göstərdik ki, bütün sənə güvənimiz var və özlərinin çox çalışmalıdır və həm fiziki gücünü daha da yaxşılaşdırmalıdır, həm faydalı işləmsalını daha da yaxşılaşdırmalıdır. Mən belə futbolçular belə şunlar görəndə həm sevinirəm, həm də məyus olaram. Çünki onlara mən daha çox şəraitlərə bilmirəm və bəzən inanın ki, belə fikirləşirəm, hər şeyi kənarda qoyub, bəlkə o gənc futbolçularla çalışmaq, onlarla işləməyə, amma bəzi məsuliyyətlər var, hansı ki, onunla çalışmalıyıq ki, yəni klub olaraq onu da qoyub saxlamalıyıq. Və belə, mən yəqin qədər tam cavab verə bildim, amma imkan olduğu və belə oluşlarını biz daimi cəlb edirik. Buyurun. Qurban müəllim, bir neçə gün əvvəl Qarabağ maliyyə hesabatdan çıxılandı, gəlirlər çıxarlar. Gəlirlərin arasında sponsordan olan gəlirlər kifayət qədər az idi. Bu bir tərəfdən sevindiricidir, yəni Qarabağ klub olaraq sponsorundan asılı deyil, kifayət qədər gəlirlər var. Amma ikinci bir tərəfdən də düşünmürsünüz ki, sponsorun ödənişi azdır da, yəni o əsas baş sponsora görə yəni məbləğ kifayət qədər azdır. Orada elə görünür, bəli, amma ümumən belə deyək ki, o gələn pullar hamısı ümumən belə gəlirsə, bizim Azərbaycanın pullarıdır, klubun pullarıdır və əgər bizə belə deyək, oradan 10 milyon yox, 5 milyon gəlirsə və bizə əlavə 5 milyon lazımdırsa, biz onu sponsora götürməliyik. Varsa onu əlavə edib, ona görə belə deyək, lazım olduqca bizə lazım olduqca biz götürürük, amma yəni əlbəttə ki, bu hər il olmur, hər il belə gəlir olmur. Məsələn, burada təkcə Avropa gəlməsi yoxdur, burada bizim oyun şahmağımız da var idi. Onda büdcəyə əlavə, o da büdcəyə əlavə olmuşdur. Mənə gəlir ki, lazım olduqca biz sponsordan dinləməcəyik. İkinci bir sual, Junior'un mətbuatda gedən xəbərlərə görə klubunda da işlər yaxşı getmir, az şans qazanır və narazıdır. Nəzərə alsaq ki, siz Qarabağdan gedən futbolçularla da tez-tez əlaqə saxlayırsınız, nəzərdə diqqətdə saxlayırsınız olar. Danışmısınız onunla ümumiyyətlə əlaqəniz olmur və belə bir şans olsa ki, onu idarəyə götürməyə ən azından gedərsiniz. Hələ ki, belə bir məlumat məndə yoxdur və hiçbir söhbət yoxdur. Amma biz həmişə, əgər hətta buradan gələn futbolçu olsun belə, əgər bizim üçün faydalı olacaqsa, onun geri qayıtma şansı varsa, biz həmişə yox demişik. O ki, qaldı onun işlərin yaxşı getməməsinə, bu demək deyil ki, bugün yaxşı getmiş zaman yaxşı olmayacaq. Sadəcə onunla son əlaqə qurduğumuz onun cədavın vaxtı olmuşdur. Bizim kəndimiz Şeyxoya demişdik ki, mənim adımdan öz fikirlərini bildirsin. Belə izləyirəm onları. Belə, məncə bu demək deyil ki, böyük qrupdur, orada oyuncuların sayı 30-40 milyonuna qədərdir. Bu demək deyil ki, bugün oynanır zaman oynanmayacaq. Buna görə hal-hazırda belə bir danışığımız olmuyor. Buyurun. Mən də təbrik edirəm. Futbollar arzulayın. Bu mövzusunu, çempionluq mövzusunu əsas hansı planda sizcəyə qədər alınır? Hansı planda yadda qalınır? Yəni, əvvəlki çempionluq
Çempionatda olan oldu ki, çempionluğun üzerinde bir çempionluk oldu. Ve en azından bakmayarak bugün Avrupa Kuplarla sporcu sahaya kurduğumuzu yani çok danışıklar, çok güzel söylenirdi. Buna bakmayarak çempionatta özellikle ilgimiz golü sahibildik. Çok vacibiydi. Bazı sıkıntılarımız oldu, bazı futboldan geride kaldığımız vaxtlar oldu ve hem tecrübenin sağlığına, hem bazı dostlarla, diyalogların sağlığına kanallarını aralabildik ve bu golü saklayabildik. En azından çempionatta ve futbolda biz her iki turnudan hiç çıkmadık, kaldık sonraki mübarizə vardı. Böyle bizim her bir çempionluk bizim için əlavə bir yataqamanı, bir yataqamanı oldu ve əlavə bir məsuliyyətdir. Digər tərəfdən, yəni baxmayaraq ki, xeyli ara sıra verdik, çempionatın əvvəlliyin hastalık olmalarına görə və futbolcular, hansı ki, digər futbolcular çempionluk üçün böyük iş gördülər və burada sağ olaraq danışıq etmək. Buyurun sir. İçeride olan futbolculardan kimse qaydacaq. Hələ bu barədə nə futbolcularla danışmışıq, nə okullarla danışmışıq. Məncə qarşıdakı sezon sonunda tutmayalım bu arada. Başka sual yoksa çok sağ olun. Ha, var ama. Buradan ben necə düşünür ki,